Daxili İşlər Nazirliyi Yeni İl Bayramında əsas təhlükəsizlik qaydaları ilə bağlı əhaliyə müraciət edib. Bu ildə Yeni İl Bayramı koronavirus pandemiyası dövrünə təsadüf etdiyindən xüsusi karantin rejiminin qaydalarına uyğun ölkə ərazisində təhlükəsiz hərəkət və şənlik mərasimlərinin keçirilməsinə tətbiq edilən qaydalara riayət tövsiyə olunur. Bayram günlərində əhalini karantin rejim qaydalarına əməl etməyə, hərəkət iştirakçılarını, sürücü və piyadaları təhlükəsizlik tələblərinə riayət etməyə çağırırıq. Bayram əhvalının yüksək təhlükəsizlik şəraitində keçməsi hər birimizdən asılıdır. Bu məqsədlə bütün ölkə ərazisində daxili işlər orqanlarının fəaliyyəti gücləndirilmiş qaydada davam edir. Tövsiyə edirik ki, vətəndaşlarımız neqativ halla rastlaşdıqda dərhal polisi məlumatlandırsın. Xüsusilə ictimai yerlərdə, qapalı məkanlarda, sosial məsafə, tibbi maska ilə bağlı qaydalara əməl edilməlidir. Pandemiya şəraitində qaydalara etinasız yanaşılmamalıdır. Nazirlər Kabinetinin xüsusi karantin rejimində ictimai yaşayış xidmət müəssisələrinin fəaliyyəti və peyvəndlənməyə dair qərarına əsasən Yeni İl Bayramı ilə əlaqədar şənlik mərasimlərinin təşkil olunduğu məkanlarda şənliklər müəyyən edilmiş mövcud qayda və tələblərə, habelə metodiki göstərişlərə uyğun təşkil edilməlidir. Bayram günlərində koronavirus infeksiyasının qarşısının alınması məqsədi ilə ictimai yaşayış müəssisələrində pandemiya şəraitinə uyğun tədbirlərin keçirilmə qaydaları monitorinqi, nəzarət tədbirləri çərçivəsində həyata keçiriləcək. Bununla əlaqədar Qida Təhlükəsizliyi Agentliyi tərəfindən nəzarət tədbirləri gücləndiriləcək. Burada əsas məqsəd qeyd etdiyimiz kimi koronavirus infeksiyasının qarşısının alınmasıdır. Nəzarət tədbirləri çərçivəsində burada xidmət göstərən personalın müvafiq qoruyucu vasitələrdən istifadə edib etməməsi, həmçinin onların COVID-19 pasportuna malik olub olmaması və Nazirlər Kabinetinin müvafiq qərarları ilə ictimai yaşayış müəssisələrində sıxlıq normalarının gözlənilməsi kimi tədbirlərə nəzarət ediləcəkdir. Qeyd edək ki, Nazirlər Kabineti müvafiq qərarlarına əsasən artıq ictimai yaşayış müəssisələrində fəaliyyət göstərən, xidmət göstərən personal COVID-19 pasportuna malik olmalıdırlar. Bunu ictimai yaşayış müəssisələrinin rəhbərləri mütləq şəkildə bilməlidirlər və xüsusi qoruyucu vasitələrdən istifadə etməlidirlər. Yeni il bayramı ilə əlaqədar ictimai yaşayış obyektlərinin saat 00:00-dan etibarən 2022-ci il 1 yanvar saat 02:00-dək fəaliyyət göstərməsinə icazə verildiyini nəzərə alsaq, qoyulan qaydalara əməl olunması vacib hesab edilir. Bundan başqa şənlik mərasimində xidmət göstərən heyətin tibbi maska, əlcək və digər fərdi qoruyucu vasitələrin istifadəsi isə məcburidir. Vasitələr dezinfeksiya edici vasitələrlə təmin olunmalı. Müəssisələrin girişində müəssisədə sıxlıq normalarını özündə əks etdirən lövhələr olmalı. İctimai yaşayış müəssisələri koronavirus infeksiyasının yayılmasının qarşısının alınmasının effektiv idarə edilməsi üçün məsul şəxslər müəyyən etməli və həmin şəxslər mütəmadi olaraq ictimai yaşayış müəssisələrinə gələn qonaqları pandemiyanın şərtləri, həmçinin burada xidmət göstərən personala müvafiq təlimatlar verməlidir. Qeyd edək ki, Respublika üzrə Qida Təhlükəsizliyi Agentliyi tərəfindən monitorinqlər, yoxlamalar gücləndirilmişdir. Ərazidə əməkdaşlarımız tərəfindən müvafiq reydlər təşkil olunacaq. Şənlik mərasimlərində qonaqların ümumi sayı 150 nəfərdən çox olmamalı və məkanın sahəsi nəzərə alınmaqla hər bir zal üzrə qonaq tutumu müəyyənləşdirilməlidir. 150 nəfərə qədər şəxsin iştirakı ilə təşkil olunan şənlik mərasimlərində yaşı 18-dən yuxarı bütün qonaqlar COVID-19-a qarşı ən azı 2 doza peyvənd olunmalı və ya COVID-19-dan sağalaraq immunitetə malik olmaları barədə təsdiq edici sənədi olmalı və yaxud COVID-19-a qarşı peyvəndə əks göstərişi müəyyən edən əks göstəriş sertifikatı olmalıdır. Şənlik mərasimlərində iştirak edən qonaqlar üçün tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburi istifadə tələb olunmur. Ancaq məkanın və ya müəssisənin sahibi həmin obyekt daxilində fəaliyyət göstərən tədbir zalları, onların tutumu və çalışan işçi heyət barədə, habelə şənlik mərasiminin keçirilməsi tarixinə ən azı 5 gün qalmış, mərasimin başlama və bitmə vaxtı, qonaq sayı haqqında məlumatları icazə.e.gov.az portalına daxil etməlidir.